Koronavirus pandemiyası ilə əlaqədar avtovağzalların fəaliyyəti dayandırılsa da, müxtəlif ünvanlardan bölgələrə və paytaxt Bakıya qanunsuz şəkildə sərnişin daşıyanların sayı günbəgün artmaqdadır. Bu kimi halların qarşısını almaq üçün Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin Gəncə Regional Şöbəsi tərəfindən reydlərə başlanılıb. Yoxlamalar zamanı xeyli sayda sürücünün qanunsuz sərnişin daşıma ilə məşğul olduğu üzə çıxıb. Göründə şəhər arası sərnişin daşıma qadağandı, yəni ki, bilirsiniz. Maşında sərnişinlə çoxdan zəhmə qaldıracaq. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin müfəttişlərini görən kimi xüsusi lövhəni gizlətməyə çalışan bu sürücü sərnişin daşıma ilə məşğul olduğunu inkar etsə də, sərnişinləri onun yalanını üzə çıxarıb. Mikroavtobus və şəxsi nəqliyyat vasitələri ilə sərnişin daşıyanları Gəncənin həm qərb, həm də Bakı istiqamətində çıxışlarında hər gün görmək mümkündür. Sürücülər müxtəlif bəhanələrlə özlərinə haqq qazandırmağa çalışsalar da, bu onları məsuliyyətdən qurtarmayıb. Sərnişin daşıma hüququm var yoxsa? Sərnişin daşıma, nə qədəşməyə? Yaş yerində sərnişin var maşında, trafaletin maşında. Olsun, ona öz vaxtı ilə işləmişim. Xərit maşında, məlum məsələdir ki, trafaletin... Ay qardaş, trafalet ara qoyum, yaxşı, işləmirəm, trafalet maşında qabağında döyüşür. Yoxlamalar zamanı sürücülərə tələb və tövsiyələr izah olunub. Bu kimi hallara yol verən şəxslərin cərimə ediləcəyi diqqətə çatdırılıb. Geri qalın sərnişin daşıdığına görüşür. Bir ilə burada park yaradırsın. Hamınız yığınız bura. Bura nə avtopark? Avtoparkdır bura. Qardaş, sərnişin daşı, əlası sərnişin daşıma pandemiya dövründə qadağandır. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin Gəncə Regional Şöbəsindən bildirilib ki, bu ilin martından etibarən avtobus və mikroavtobuslarla sərnişin daşıma üçün heç bir rəsmi sənəd verilmir. Şəhərlası sərnişin daşıma dayandırılıbdır. Qətiyyən bizim tərəfimizdən həmin nəqliyyat vasitələri heç bir sənədlə təmin olunmurlar. Çünki, yenə deyirəm, pandemiya dövründə şəhərlər arası sərnişin daşıma qəti qadağandır. Ona görə də onların heç birini bizim tərəfimizdən sənədləşdirilməsi aparılmır. Gəncə və Naftalan şəhərləri ilə yanaşı Samux, Göygöl, Daşkəsən və Göranboy rayonlarında xidmət göstərən şöbə əməkdaşlarının yoxlamaları davam edir. Rühəngiz Hacızadə, Natiq Hüseyn, Ramil İmranoğlu, Gəncə.